Müharibə ilə bağlı Ukraynadan təxliyə olunan Azərbaycan vətəndaşlarının növbəti qrupu gəlib çatıb. Onlar Rumıniyanın Yassi şəhərindən təşkil olunan xüsusi reyslə vətənə gəliblər. Rumıniyanın Yassi şəhərindən təxliyə olunan Azərbaycan vətəndaşlarının növbəti qrupu artıq Heydər Əliyev adına beynəlxalq hava limanına indi. Qeyd edək ki, bu reyslə ümumilikdə 184 vətəndaşımız geri dönür, onların içindən 16 nəfəri isə körpədir. Təxliyə olunan vətəndaşlarımız məhz bu hissədə sizin də müşahidə etdiyiniz kimi koronavirus əleyhinə test verirlər və bundan sonra onlar sərbəst şəkildə irəliləyə bilərlər. Hər şey çox gözəl şəraitdə oldu, çox asan şəkildə gəldik, hər şey görə minnətdarıq. Siz haradaydınız? Biz Ukraynanın İvano-Frankovsk şəhərində. Təhlükə var idi? Var idi. Son günlərdə artıq oranı vurmağa başladılar, ona görə çıxdıq. Atışma, bomba, dəhşət. 7 gün padvalda, sonra sığınacaqlarda. Allah şükür ki, hökumət sağ olsun, gətirdi bizi vətənə. Biz özümüz gəldik sığınacağa, Moldovaya. Orada bilirdik ki, orada sığınacaq var, göndərmək var. 2-3 gün qaldıq, sonra gəldik vətənə. Ukraynadan çıkmışıq, 6-cı gün çıkmışam, ayın tarixi də yadımda deyil Allah'a. Dnepr şəhərindən çıkmışıq. Çox sağ olsunlar ki, bizi yola saldılar, gəldik vətənə. Moldovadan Rumıniyaya gəldik, avtobusla, təyyarə ilə Rumıniyadan vətənə. Ukraynada bəs necə olduğunuz şəhərdə mütəmadi olurdu mu? Sirenalar olurdu, trivoqalar olurdu. Yəni, hər an təhlükə gözlənilirdi. Biz Moldovadaydıq, orada sığınacaqdaydıq. Biz çox təşəkkür edirik Moldovada olan Azərbaycan səfirliyinə. Bizə yer verdilər, yemək.